Sən hələ məni yaxşı tanımırsan. Sən hələ bilmirsən mən kiməm və nəyə qadirəm. Bu yaxında məni yaxşı tanıyacaqsan. Biləcəksən mən kiməm. Az qalıb. Mən sənə göstərəcəm. Bəli, çox az qalıb mənim əzizim. Sənsiz mənim bir günüm belə olmasın. Sevirəm səni. Mənim ceyranım, mənim məstanım, mənim doğuşanım. Eldar bəllim, elə mən də sizi çox istəyirəm. Mənim aslanım, mənim qoçum, mənim... Kamran, başına hava gəlib. Nə aslan, nə qoç. Yoxsa sən də... Yox, yox. Mən sən də. Bağışlayın, Eldar müəllim. Elə bildim bu sözləri maa deyirsiniz. Hansı sözləri? Mənim doğuşanım, mənim məhsanım. Gic-gic danışma, birdən eşidən olar. Sonra cəmadın ağzını yığışdıra bilmərik. Gəl başa sal ki, anlaşılmazlıq baş verib. Düz başa düşməmsən. Nə bilim, Eldar müəllim. Dedim, işimdən o qədər razısız ki, maa belə gözəl sözlər deyirsiniz. Açığı, həyatı boyu maa belə şey deyən olmayıb elə. Düzdür də. Sən bəyəm doğuşana, məhsana oxşayırsan. Sən uzaqbaşı itə oxşayırsan. Bir dənə qulaqlarını belə elə. Ay, sağ ol. Özü də kopya qulağı kəsilmiş çoban itinə. Mənim başıma qız qəhətdir ki, mən sənə ceyran, doğuşan deyim. Hə? Bağışlayın, Eldar müəllim. Amma söz verirəm. Bundan sonra eşitsəm ki, kiməsə məstan, doğuşan, ceyran deyirsiniz, sıraz biləcəm ki, həmin insan mən də öyləm. Soruşmaq ayıb olmasın. Kimə deyirdiniz o sözləri? Kimdi o xoşbəxt insan? Sənə nə var? Mən sənin şəxsi işlə qarışıram. Mən heç səndən soruşuram sən evdəkilərə nə deyirsən? Soruşmursunuz? Mən deyərəm elə belə, sualsız zatsız. Bax, uşağa yetimsə deyirəm. Arvada da begemot deyirəm. Zalim qızı, bu boyda olub iyi. Qapıdan içəri güclə keçir. Arvad da öyle, Schwarzenegger. Zalim qızına deyirəm ki, biraz az ye. Bazara getmək üçün sabahsa padyomlu kram çağırmalı olacağım. Vecinə də deyil. Bəs arvadın sənə heç nə demir? Demir ki, ay insan, ay kişi, iki həftədir eyni köynəkdə gəzirsən. Demir? Yox, demir. Arvadın sənə demir ki, ya, ay dırnaq arası təmizkar insan, heç olmasa iki həftədən bir köynəyini dəyiş. Demir? Yox, onu da demir. Nə olub ki mənim köynəyimə? Gül kimi köynəkdir. Özü də siz bağışlamışsınız. Deyəsən, sənin gül kimi köynəyin çoxdan solub və artıq iyi verməyə başlayıb.
Yok. Hele solu veremeyiv. İyi gelir. Yıldar Məllim, niye hele danışırsınız? Ben her defa çimende təzə köynək giyinirəm. Təmizini giyinirəm. Bu təmizli işleri de iki aydan bir olur yəqin. Ha? Niye elə deyirsiniz Yıldar Məllim? Sözünüzdən elə çıxır ki, mən indi özümə baxmıram. Üst başımı təmiz saxlamıram. Hamama getmirəm. Sözünə bax, iki aydan bir çimirsən. İki aydan bir, niyə? İki həftədən bir çimdim, polnu bəs eləyir. Necə? İki həftədən bir? Nədir, niyə gülürsünüz? O kirli adamlar hər gün çimir. Mənim kimi təmiz oğlanlar iki həftədən bir çimdi, polnu bəsdi. Yıllar müəllim. O ne? Xalam oğlu. Elə bil su quşu zatdı. Həftədə bir dəfə çimir. Kamran, Birləşmiş Millətlər Təşkilatının xüsusi qərarına görə insanlara qarşı boğucu kimyəvi silahdan istifadə etmək qəti qadağandır. Başa düşürsən? Yox, başa düşmürəm. Bunun mənə nə dəxli var? Dəxli var ki, deyirəm. Əgər sən iki həftədən bir köynəyini dəyişsən, ətrafdakılar boğulub öləcək. Səni də bəşəriyyətə qarşı cinayətlərə görə ömürlük həbs edəcəklər. Bunu istəyirsən? Yox, yox, nə danışırsınız? Mən bunu istəmirəm. Arvadım var, uşağım var, evim, eşiyim var. Kim baxacaq onlara? Əgər həbsxanaya düşmək istəmirsənsə, onda arvadına de ki, tez-tez sənin köynələrini dəyişsin. Özün də ən azı iki gündən bir çimginən. Eşitdin məni? Bax, yoxsa BMT-yə şikayət edəcəm. Oldu, Yıldar müəllim. Siz deyən kimi eləyəcəyəm. Amma xahiş eləyirəm, o zat dediniz, o şey nədir, o BMW. Xahiş eləyirəm, o BMW-yə şikayət eləməyin. BMW yox, ay kişi. BMT. Yaxşı, şikayət etmərəm. Amma sən də dediklərimi elə. Baş üstə, Yıldar müəllim, baş üstə. İcazə verin, gedim evə, bax indi. İndi nədir? Bu saat, bu dəqiqə, bu saniyə çimim, köynəyimi dəyişim. Hə? Sağ olun, Yıldar müəllim. Hamamın içində, içində və çölündə. Get, Kamran, get. Mən də çıxım kəndə, görüm nə var, nə yox. Bəlkə sevgilimi gördüm. Eşqdir mehrabı uca göylərin. Eşqsiz ey dünya, nədir dəyərim? Sabahınız xeyir, Rəngiz xala. Ay, aqibətin xeyir olsun mənim qızım. Nə əcəb sakitliyidə oturmuşsunuz? Özüm belə elədim ki, səni oyatmayım. Dedim, cavansan da, biraz yatasan. Saat neçədir ki? Saat 11 işləyir. Vay, vay, heç yaxşı alınmadı. Saat 10-da serjantla görüşməliydik. Boy, hara belə tezdən? Bir neçə kənd məhəlləsinə dəyməliydik. Qonşular şikayət edir. Deyirlər ki, neçə gündür məhəllə itləri yaman hürüşür. Qorxurlar. Deyirlər, bəlkə oğru filandır. Serjantla mütləq görüşməliydik. A qızım, yəqin çaqqal çuqqaldır, toyuq cücüyə darışmaq istəyir. İndiki zamanədə o qədər çaqqal çuqqallar peydə olunub ki, cəmaatın var dövlətinə, ev eşiyinə, malına, mülkünə göz tikirlər. Deyirəm, bəlkə bu qonşuların qorxduqları elə mən dediyim çaqqallardır, hə? Ay, mənim qorxmaz qızım. Sən Allah biraz ehtiyatlı ol, ha? Frəngiz xala, mən gecikməyi xoşlamıram. Durum gedim işə. Heç nə olmaz, buraxan deyiləm səni. Bir gündə sən gecikərsən, dünya dağılmaz ki. Vay, görsən, çayın iki qoymuşam demə, çay içməmiş, səni buraxan deyiləm. Otur, gəlinə. Gəldim. Qoy, bax, çayı isti-isti iç,
soyutma. Yaxşı? Ne oldu? Gedes olmadı? Yox Frəngiz xala, siz demişken qoy bir dəfə də mən gecikir. Kızım, indi sən həməşə Uçaskov işləyəcəksən? Əlbəttə Frəngiz xala, hələ fikrim var, general adındalım. Axşam kartlarla baxaram görüm sən general olacaqsan ya yox. Kızım, deyirəm indi inşallah sən ailə quracaqsan, ərin olacaq, evlatların olacaq. Sən yenə də Uçaskov işləyəcəksən. Birdən ərin qoymadı. Frəngiz xala, ərə getmək hələ tezdir. Birinci növbədə mən gərək karyeramla məşğul olum. Buy, karyerdə nə işin var ay qızım? Kubik zad almamsa? Karyeram, yəni iş fəaliyyətim, gələcək vəzifələrim. Qızım, vəzifə, iş, bunlar hamısı kişilər üçündür. Qadın gərək qadın olsun. Ev işi idarə eləsin, ərinə baxsın, uşaqları tərbiyələndirsin. De görüm, sənin ərə getmək fikrin var ya yox? Anayın yerin olsaydım, mən səni çoxdan ərə verərdim. Frəngiz xala, axı biz bu haqda danışmışdıq. Atanla anam bir dəfə mənim fikrimi soruşmadan ərə vermək istədilər. Deyirlər ki, istəmirsən ki, sənin valideynlərin toyuğu görüb xoşbəxt olsun. Day demirlər ki, xoşbəxt olan mən olmalıyam, onlar yox. Nə var, nə var bir gün toy eləyəcəklər, sevinəcəklər, mən isə ömrümün sonuna qədər əziyyət çəkməliyəm. Bir də ki, Frəngiz xala, mən ərə getsəm, gərək həqiqətən də sevim. Gəl, mən sənə bir sevgi duası yazım. Sonra birini də Eldara yazaram. Deyəsən, Frəngiz xala, məni zorla Eldara calamaq fikrimiz var. Eldar olmasın, olsun, olsun, elə Eldar olsun. Gül kimi aləniz olar. Sən oturarsan evdə, o da sağına da keçər, soluna da keçər. Səni belə yağ içində böyrək kimi bəsləyər. Qorxuram yağın içində çox qalmaqdan ürəyim bulansın. Frəngiz xala, mən kişilərə möhtac olmaq istəmirəm. İstəyir bu Eldar olsun, ya da Elmar. Fərqi yoxdur. Yaxşı Frəngiz xala, mən gedim işə. Gecikirəm. Hələlik. Tərpətmə, əlimi tərpətmə. Bu gün götürmüşəm, avırım, bir nə qədər şey pozmuşam buna görə. Bu nə da? O nə da? Sən ney deyil, Zəki? Niyə, mən baxam mələm, şey verib göstərdə. Ala, sən ney deyil də? Sonra baxarsan, ürəyin zadın xarab olar, komya düşərsən. Sonra da baş leytinat Sevinç Qasımova gəlib bizi tutub həbs eləyər. Adını da bilsən nə qoyacaqlar? Deyəcəklər, Zəki sizə görə komaya düşdü. Nə var, nə var? Telefonda hansısa müğənninin lüt hamamda videosuna baxıb. Dedim, ayə, dedim, ne deyilsin? Halal da, maladeş də sənə də. Ağzında söz durmur, səni. 100 dəfə zədimişəm ki, qaqaş, heç kimə demə. Heç 2 dəqiqə keçmədi ki, yandırdın özünü. Ay, nə bilir, ey oldu da? Hansı müğənni? Benim baxımda nə ola? Ola, benim baxımda ola. Ay, bundan sonra sizə nisiyyət çay zadı verməyəcəm. Yox. Bu, Zəki, bu işi şantajdır ya, qaqaş. Eşdir. Şantaj Azərbaycan Respublikası cinayət məcəlləsində əsasən qanun pozuntusu deməkdir. Bildin? Başa düşdün, qaqaş? Düz deyir, Əhməd düz deyir. Biz də qaqaş Sevinç xanıma deyəcəyik, səni cəzalandırıb həbs eləyəcək. Səni də göndərəcək hara Sibirə. Sibirdə də ki, qaqaş, şaxta, soyuq, acdıq. Sən mənə Sibirlə qorxuzmayın. Yeri gəlsəm, mən özüm Sevinç xanıma deyərəm ki, telefonda pis bir şeylərə baxırdılar.
Qoysun üçün ölçü götürsün. Onda görərik kimi Sibirə göndərəcəklər. Üşüdüm, üşüdüm, hala. Yaxşı gələ bax, vaxta bax. Bu nə də? Sonra bu nədir? Heç nə yoxdur ki? Məzələ əsməyin, ha? Yoxdur, nə olar? Mən də sizlə məzələnərəm, görərsiniz. Yaxşı da, ay zəkilə, niyə belə eləyirsən? Zarafat da eləyirik də, qaqaş. Qardaş da ölüyü, bəsən niyə inciyirsən ki? Buyur. Eşi, sizliyi deyil, özüm bir şey fikirləşərəm. Eldar müəllim, deyin də, bəlkə bizim bir köməyimiz deydi, bəlkə bir ağıllı məsləhət verdik. Hadi. Elə bunların sifətində yazılıb, ağıllı məsləhət verənlər. Bəs, eşitməmsiniz dəlidən doğru xəbər. Bəlkə bir ağla batan söz dedilər, düyün dola. Yaxşı, qulaq asın. Məsələ burasındadır ki, mən bir nəfəri sevirəm və bu barədə ona demək istəyirəm. Amma bilmirəm necə. Necə deyim ki, daha orijinal olsun. Sevgimiz qarşılığı olsun. Hə, aydındır. Ziyalı məsləhət eşitmək istəyirsən? Hə, bundan asan nə var ki? Götürürsən Eldar bir dənə gitara. Gedib deyarsan qız gilin balkonun altında. Səhərə kimi başlayırsan, həmin qıza sevgi mahnıları oxumağa. Necədir? Səhərəcən pəncərədən baxan odur o. Məsəl üçün də yəni, sonra köməkləyər qardaş. Yaxşıdır, amma mən gitara çala bilmirəm axı. Gitara olmasın, olsun arfa. Təsəvvür elə bir dənə, əlində arfa, belində də ki dənə qənət. Zəkki o qənət dənə gətir də. Oturacaq ara yerdə. Səndə qənət var, oturacaq da. Olursan mələk. Təsəvvür elə, belində ki dənə qənət. Onu görən qız sənə həzabı verər, yoxsa yox. Mən də verəcək. Hə deyəcək sənə. Yox, xoşuma gəlmədi. Bir mənə bax. Mən mələyə oxşayıram. Belimdə də iki qanad olsa, lap bəlxanadan qaçmış ruhu xəstələrə oxşayacağım. Başqa nə məsləhətiniz var? Hə? Mənim bir dənə qəşək təklifim var. Demək, bayıldar, nə indirsən, qardaş? 500 dənə şar alırsan, o şarın içinə qaz doldururuq. Bir əlvi tutursan, həmin o şarların ipindən bir əlində də gül dəstələri. Demək, nə inirsən? O hansı ki, o qazdan da axı, şarlar səni qaldırır göyə. Göyə qalxır, başlayırsan, uçursan. Eldar! O yana yox, bu yana! Ha, ay çox, uçursan, düz gedirsən qız gelir evinin üstündən keçəndə, güllərin hamısı səfəliyirsən qızın başına. Orada da qışqırırsan ki, mən səni sevirəm! Hə, xoşma gəldi. Sonra da ki, məni axşam xəbərlərində göstərsinlər ki, orta kənddə naməlum uçan obyekt aşkar olunub. Ya da ki, məni hava hücumundan müdafiə qüvvələri şpiyon bilib raketlə vursunlar, hə? Hə, bu... Eldar müəllim, alim pis kimi işqadır ki, şarlarla havaya uçsun, bunun təklifinə bax. Əla dedi. Zəkidən çıxmayalıq. Bir dəqiqə, yanına, bayaqdan elə məsləhət veririk, ay Eldar. Bu sənin sevdiyin qız kimdir? Sən kimə sevgi etiraf eləmək istəyirsən? Bunu bilmək olar? Sevinç xama. Bütün kənd bilir ki, siz cənab baş leytinant xanıma qarşı laqeyd deyirsiniz, elə deyil? Doğrudan, belə bilinir yəni. Tapdım, ha? Bir dənə fikirə qulaq asayı tapmışam. Rast ki, ziyalı bir məsləhəti keçmədi, keçirir ziyalı ikiyə. Deməli, sevinç sənin sevgivə qarşılıq vermir. Cavab vermir də. İndi qulaq as gör, nə eləmək lazımdır. Gedirsən Bakıya, paytaxt Bakıya yüksək sürətlə. Elə həmən sürətlə də daxil olursan polis akademiyasına. Bir həftə oranı oxuyub qutarırsan, bir-iki nəfərə də hörmət edirsən, qutaran kimi olursan leytenant.
bir haftaya. Sonra da bir iki tane adama hürmet edirsen, olursan polkovnik. Oh. Olsun 15 gün. Pes olmayacak 15 gün. Sonra aldın ha polkovniki. Eyni sürattan kaydırsan kendimize. Ne kadar sevinci koyursan cergiye. Benim sevgime cevap ver. Bence o hediyece. Niye? Ha. Baş leytinantın ağzı nedir polkovnikin emrinden çıksın? Aa. Necedir? Neceydi ya? Geçek. Ve bir alkıştın da. Sen diyesen istiyorsan ki, ben Sevinç Hanım'ı bir daha görmeyeyim ha? Sen istiyorsan lazımlı adamlara hürmet edeyim, polkovnik rütbesini alayım ve ona göre de beni həbs etsinler ha? Bilmirsen ki indi böyle şeylere ciddi yanaşmaya başlayıblar ha? Hiç ağlıma gelmeyeb. Düz deyirlər də, məhəbbətin gözü kör olur. Deyəsən, sənin ağlın kör olub. Sizdən bir dənə ağıllı məsləhət ala bilmədim. Nəysə, mən getdim. Ay, çay içərdin də bir stəkan. Hə, dəymə özü bilər, hə. Eldar müəllim, Eldar müəllim ağlıma bir dəqiqə şey fikir gəlib. Bir dəqiqə bu yana, sən dəqiqə bu yana. Özüm dəfələrlə bunu eləmişəm, heç bir qız bu vaxta qədər mənə atqaz eləməyib. Deməli, eləyirsən. Eldar müəllim, diqqətlə qulaq as. Gəlib götürürük böyük bir dənə maqnitofon, bir dənə də axırıncı vupusk. İndi eski hit mahnılar kaseti alırıq, hamımız gedirik Sevincilə. Sevincilə çatanda qoyuruq düz həyətin ortasına maqnitofonu. Qoşuruq, indi eski mahnının səsi gələn kimi başlayırsan oynamağa. Nə tər, bax belə, o mahnı gedirik orada. Danay, nanay, danay, nanay. Belə deyənirsən orada belə. Başlayır da, lay, lalay. Lay, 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 lay. Başa düşdün nə tər? Belə fırlanırsan, belə fırlanandan sonra reski girirsən ağacın dalına. Ağacın dalından biri reski çıxırsa bu belə. Yəsə ona! Başa düşdün nətər? 3-4 dəfə ama təcili paltarını dəyişməlisən. Bir saniyədə. Sonra da özü atırsan şəlalənin altına. Şəlalənin altına atırsan oradan yağış yağır. Göy gürüldür. Sən ondan narahat olmayı, yağışın yağmağını, göy gürüləməğini biz uşaqlarına təşkil eləyəcəyik. Tam arxan ola bilərsən. Hələ bir də nədir ki orada nə problem var? Şılaqdır da götürüb fıskırdarıq suyu sənin üstümə. Saxla ala cimminin biri cimmi. Hansı ağıllı qız sən deyənləri eləyəndən sonra oğlanı sevib, hə? Hansı qız? O deyə artistin qızı. O artist kinosundakı qız yoxdur. O deyə o oğlanı eləyir, o sonra oğlanı sevirdi. İndi düzdür, orada axırda oğlan ölür. Amma burada da hər şey səndən asılıdır da. Təmiz, təmiz, təmiz. Siz ağıllanmadınız ki, ağıllanmadınız. Elə bilirdim belə olacaq. Gedim müdrik insanlardan bir məsləhət alım. Eldar mən çay içkinəndə, çay içmədən et. Eldar, bir dəqiq, qardaş, sənə bir dəqiqə şey məsləhətim var. Sən get çiğnivə nakolka vur da, orada yazdır ki, sevinç, lübov da groba. Yəni ki, qozbeli qəbir düzəldər. Eldar, ya da ki, bir kanistir benzin götür, get deyən sevincinin balkonun altında deyilən, sən mənə hə deyməsən özümü yandıracam, Ana bax, getdi ha, getdi. Çünki məsləhət verdi, qaqay. Başa düşmədi. Sənin kimi oğlanlar çox görmüşü, bizi başa düşməyiblər. Gedən dalıca danışmazlar, özünə hörmət elə səviyyən olsun. Getdi, getdi də. Zəki. Ay Zəki. Ha. Bir tane çay verəcəksən amma sabah bir dənə şey göstərəcəm sənə təzə zapsdi. Durun, basın. Durun, basın bayla bura. Bir daha bax, daha bax. Dur, bir daha mənada. Durun, basın bayla. Sağ ol. Dur. Sevinç xanım, buyurun, buyurun, gəlin içəri. Salam, necəsiz? Salam Sevinç xanım, çaydan sudan nəsə istəyirsiniz? Çox sağ olun, lazım deyil. Siz məndən nəsə soruşmaq istəyirdiniz. Hə, soruşmaq istəyirdim. Buyurun, soruşun. Heç bilmirəm, necə deyim. Necə varsa, elə də deyim. Sevinç xanım, siz keçən dəfə dediniz ki, qız qaçırtmağa görə adama iş düşür, hə? Bəs əksinə olsa necə? Necə yəni əksinə olsa? Əksinə də, yəni qız oğlan qaçırtsa, onda ona iş düşər ya yox? Natəvan xanım, fərqi yoxdur kim kimi qaçırır. Hər ikisi cinayətdir. Və bunu törədən şəxs
qanun qarşısında cavab verməlidir. Elə? Elə. Natəvan xanım, olmaya kişi qaçırmaq istəyirsiniz. Yox, yox, Sevinç xanım, nə danışırsınız? Məndə o güc-qüvvə hardandır ki, hansısa kişinin başına torbanı keçirdim, sonra çiğnimi alım qaçırdım. Mən zəif qızam, Sevinç xanım. Bunun üçün gərək adamın güclü qolları, əzələləri olsun. Natəvan xanım, bu nədir? Nə? Bu? Heç. Mən axı arıqlamaq üçün fintezlə məşğul oluram. Natəvan xanım, birincisi fintez yox, fitness. İkincisi də ki, yaxşı olardı o ağlınızdan boş-boş fikirləri atasız. Yoxsa bu dəfə heç nəyə baxmaram. Neyniyimi? Mən ərə getmək istəyirəm. İstəyirəm yanımda bir kişi xeylağı olsun. Başa düşürəm. Heç inanmıram ki, siz məni başa düşəsiniz. Niyə? Çünki siz hələ çox cavansız. Sizin hələ bütün həyatınız qabaqdadır. Natəvan xanım, narahat olmayın. Elə sizin də bütün həyatınız qabaqdadır. Mənə elə gəlir ki, siz xırdaçılığa getməsəydiniz, çoxdan bir ailə qurmuşdunuz. Əşi, nəysə. Amma sizə məsləhətim odur ki, mənim səhvlərimi təkrarlamayasınız. Qarşınıza samballı, yaxşı bir oğlan çıxdı, düşünmədən ona ərə gedin. Məsləhətinizə görə çox sağ olun. Amma sizə nə var ki, bildiyimə görə bir nəfər sizi gözaltı eləyib. Kimdir ki o bir nəfər? Güya siz bilmirsiniz. Bütün kəndin xəbəri var, sizin yox. İldar deyirəm də. Amma öz aramızda Sevinç xanım. Yaxşı oğlan da. Vallahi mənim qabağıma belə bir oğlan çıxsaydı, heç düşünməzdim. Bugün sizə nə olub? Səhər Frəngiz xanım, indi də siz. Məni zorla Eldara ərə vermək istəyirsiniz? Nə olub ki Eldara? Heç nə. Eldara ərə getmək istəyirsiniz. O Eldar, o da siz. Nə qədər istəyirsiniz, ona ərə gedin. Hursuna baxayım onu. Səndən bir kəndin axsaqqalı kimi, səndən də kəndin bir qabaqçıl biznesmeni kimi. Rayondan göstəriş gəlib ki, kəndimizdə abadlıq işlər aparılsın. Xeyr ola, yenə deputat seçişlərimi? Tamamilə doğru. Deputatlığa namizədlər də bizim kəndimizə gələcək. Bu abadlıq işləri də ancaq seçkilərdən seçkilərə yada düşür. Eldar mən, gəlin bu hazır cavablığı bir kənara qoyub, işlə məşğul olaq. Vəziyyət belədir ki, bu abadlıq iş üçün bizə çox az pul ayırır. Belə məsləhət oldu ki, bu abadlıq işlərinə yerli iş adamlarını cəlb edəyik. Lab yaxşı. Onda mən gedim. Yox, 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 yox. Sən iş adamı olmasan da biraz soqqa kimi sənə ehtiyacımız var. Əyləş. 3 aydan sonra gəlib işimizi yoxlayacaqlar.
Nə məsləhətçisiysən? Özün bizdən yaxşı bilirsən nə etmək lazımdır. Biraz yol asfaltlayırsan, mərkəzi küçələri təmizləyirsən, hasarları da rəngləyirsən. Bu da oldu sənin üçün abadlıq işləri. Bəs olur. Əşrəf, zarafatın yeri deyil. Artıq müasir düşünmək vaxtı gəlib çatıb. Biz iş adamlarına şərait yaratmalıyıq ki, onlar yeni obyektlər tiksinlər. Məni boşa düşürsən, deyil qar? Müasir bir şey istəyirsiniz, hə? Təklif edirəm, 3D kinoteatr dikim. Cəmaat da gəlib orada 3D formatda filmlərə baxsın. Bizim kəndin kişiləri hər axşam yığışıb o qədər vururlar ki, onlar kinoteatrsız da hər şeyi 3D formatında görürlər. Sonra da evə gəlib, arvadlarının gözlərinin altını qaraldıb, onları da həyata 3D formatında baxmağa məcbur edirlər. Əşrəf düz deyir. Başqa bir şey təklif elə. Onda təklif edirəm bir dənə gecə klubu. Yəni, striptiz bar. İnanın mənə, bütün ətrafdakı kəndin kişiləri tökləcək bura. Nə danışır hə bu? Abala, kimdir sən o striptiz barında rəqs eləyib kişiləri əyləndirən? Natavan, yoxsa rəngiz, hə? Yox, rəqqasələri şəhərdən gətizdirərdim. Yaxşı, tutaq ki, gətizdirdim. Bu rəqs eləyən qızların ora-burasına kişilər pul qoymalıdırlar, düzdür? Düzdür. Oysun, hə, bizim kəndin kişilərinin cimlərində sıçan oynayır. Yaxşı, pul əvəzini ora nə qoyacaqlar? Kartof soğan qoyacaqlar? Mirəli düz deyir. Başqa nə təklifim var? Başqa? Deməli, müasir bir şey istəyirsiniz, hə? Onda gəlin kəndimizdə bir dənə şadlıq evi dikin. Hə, nə deyirsiniz? Şadlıq evi? Əla fikirdir. Düzdür. Bizim iş adamları çox fikirləşəndən sonra belə qərara gəlirlər ki, şadlıq evi tikdirsinlər. Mən də təklif edirəm ki, bu şadlıq evinə müasir, orijinal bir ad qoyaq. Misal üçün nə? Sektor Gaza. Əla fikirdir. Düz mərkəzdə tikərsən ki, Eldar, kəndimizə qəşək belə yaraşıq versin. Yanında da bir balaca belə qəşək park tikərik. Yaxşı, bəs bu... Narahat ol. Heç nədən narahat olma. Bütün sənədlər mənlikdir. Hə, elə ilk toy olaraq da orada Eldarın toyunu yiyəyik. Əla fikirdir. Əla, düz deyim. Gözaltı eləmsə? Çoxdan eləyim. Bütün kənd danışır ki, Eldar Sevincə Məcnun kimi aşıq olub. Əşrəf dayı, bəsdir ha? Nədir? Yoxsa elə deyil? Eldar, oğlum, sənin ailə qurmaq vaxtı çoxdan gəlib çatıb. Seçimindəki laf əladır. Sevinç xanım həm gözəldir, həm də ki, ağıllı qızdır. Vallahi, ondan yaxşısını tapa bilməyəcəksən. Özü də uçaskovudur. Hə, nə olsun ki uçaskovudur? Necə gəlin, nə olsun? O burada biznesim var. Obyekt tikmək istəyirsən. Sənə krişa lazımdır, ya yox? Əşrəf, belə çıxır ki, polis işləyəndə sən də kiməsə krişalıq eləmsən, hə? Hə, bizim vaxtımızda nə krişa? O vaxtı mənə heç şifir də ola bilməzdim. Hə, Eldar, nə deyirsən? Bax, lazım olsa özümüz yığışıb, elçi gedərik. Yox, elçi gedmək lazım deyil. Hələ tezdir. Mən ona hələ heç nə deməmişəm. Bəs kimi gözləyirsən, deydi hə? Heç bilmirəm ona necə deyim. Necə ürəyimi açım. Hə? Hə, bilmirsən deyək də hə? Əşrəf, sən rəhmətlik arvadına öz sevgini necə etiraf eləmişdin?
Ne? Ben ona şiir yazmıştım. İndiye kadar yadımdadır. Ey güzel kız, seni gördüm, aşık oldum. Yüreğim cüp cüp eledi. Gel seninle evlenek. Siz buna şiir diyorsunuz? Ha ne olup ki? Hoşuna gelmedi. Korkuram bu şiirlerden sonra Sevinç beni hiç vakti yakına bırakmasın. İndiki gençlerde her şey başka cürdeşle. Sen bana bakarsın. Hiç neden çekinmeden git Sevinç Hanım'a her şeyi tanış. Öz yüreğini ona aç. Nece diyorlar, tutar katı. Tutmaz da patalogu bir şille geçeceksin. Mene ile gelip ki tutmaz. Niye tutmaz Eşref dayı? Çünkü Sevinç Hanım yaxşı adamları tutmur. Gör necə baxır televizora. Elə bil əzizlərini göstərirlər. Mənə heç bu qədər baxmaz. Utanmırsan şayın. Ömrümüzün yarısını bir yerdə yaşamışıq. Amma mənə belə həvəslə hələ baxmamısan. Maraqlı şeylər göstərirlər. Mən televizorsuz həyatımı təsəvvür eləmirəm. Heyf deyir bu möcüzəli yeşi. Nadir heyvanlara baxı. Qurban olurum onları yaradana. O nadir heyvanlardan biri də bizim evimizdədir. Hardadır? Mənə də göstər. O de, get güzgüyə bax, görəcəksən. Məni dolamısan? Ay səni geridə qalmış. Sən nə biləsən televizor nədir? Səndən fərqli olaraq, mən çılpaq qadınlara baxmıram. Səhərdən axşama kimi gözünü çəkmirsən o arvadlardan. Nə yapışmısan bu maçgələrin ətəyindən? Gül kimi arvadın var. Mənim gül kimi arvadım demək olar ki solub. Bəlkə mənə təzə açmış gönkə lazımdır. Sən durun, zəhrim arı. Bəsdir baxdın qadınlara. Nə qadın, nə arvadlar. Görmürsən, qar adamdan verilişə baxıram. Qar adamı? Görə, qardan adam oldu. Amma səndən adam olmadı və olmayacaq. Nə qədər deyinmək olar axı. Televizor 20-ci əsrin möcüzəsidir. Televizordan dünyadan xəbər tutursan, məşhur ulduzlarla tanış olursan. Ulduzlardan danışırdın. Bu da sənin üçün ulduz. Özü də üçü birdən. Salam Sevinç xanım. Salam mehriban ailənin üzvləri. Xoş gəlmisiniz. Həmişə siz gələsiniz. Xoş xəbərlər gətirəsiniz. Xeyr ola Sevinç xanım. Gələ kənddə kimisə oğuruyublar ya alladıblar. Yox, hələlik sakitlikdir. Amma sizin səsiniz kəndin o başından gəlir. Dedim yəqin yenə nəyisə bölüşdürə bilmirsiniz. Televizoru bölə bilmirəm. Nadiya yaman qaralayıb mənim bu televizorumu. Yaxşı, gedim baxım başıma nə gəlir. Yəqin demək istəyirdin ki, gedim görüm boğazıma nə tökürəm, hə? Bax ha, içsən evə gəlmə. Yenə küçədə yatmalı olacağım. Görürsün Sevinç xanım, sonra da deyirlər ailə dağılır. Getdim hemen. Doğrudan onu evə bıraxmayacaqsınız? Sözdür də deyirəm. O qədər bu barədə danışmışıq ki, xeyri yoxdur. Şahini dəyişmək mümkün deyil. Bir də ki, mən onu elə olduğu kimi sevirəm. Siz əsl qəhrəmansınız. Sadəcə mənim başqa variantım yoxdur.
Allah sizə də ailə nəsib etsin. Çox sağ ol. Sadəcə ailədə belə münasibətləri görəndə ailə qurmağa ehtiyat eləyirəm. Nahaq ehtiyat eləyirsiniz. Sizin ailəniz başqa cür olacaq. Sizin evdə qanun, qayda olacaq. Baxma da, siz axı polissiz. Məncə, ailədəki münasibətlər tutduğum vəzifədən asılı olmamalıdır. Ailədəki vəzifələr başqa cür olur. Nəysə. Düz deyirsiniz. Şahinə ərə gəlməmişdən əvvəl dikiş kombinatının rəis müavini işləyirdim. Əlimin altında 60-a yaxın işçi var idi. Bir sözlə, işçilər məni görəndə özlərini yığışdırırdılar. Şahinlə görüşməyə başlayın. İnanırsınız, onu görəndə çaşıb qalırdım. Heç elə bil rəis müavini deyildim. Nəysə, Sevinç xanım tələsin, ərə gitmək lazımdır. Nadia, düzünü deyin, ailənizdən razısınız? Şahinin içməyi, sizin deyinməyiniz, ailədə tez-tez baş verən qanqaralıq. Bu mənim taleyimdir, ondan qaçmaq olmaz. Bax, elə ona görə də mən hələ subayam. İstəmirəm ki, ailəmdə bu kimi hadisələr baş verəndə hər şeylə razılaşaraq deyim ki, bu mənim taleyimdir. Bax, ona görə də mən hələ bilmirəm. Sizin ailədə belə şeylər baş verməyəcək. Çünki siz ağıllı, başa düşən qadınsınız. Eldara da ki, söz ola bilməz. Eldarın bura nə adiyyatı var? Başa düşmədim sizi, Nadia. Nə bilim əşi, Eldarla siz bir-birinizə yaman yaraşırsınız. Elə bil, bir-biriniz üçün yaranmışsınız. Doğrudan? Təklifinizə görə çox sağ olun. Nəsə bugün Eldarın adını çox eşitməyə başladım. Oy, başım batsın. Sizə daşı çay təklif eləmədim. Çox sağ olun, içmirəm. Durum gedim, işlərim çoxdur. Hələlik, Nadia. Sevinç xanım, olar bir söz soruşum sizdən? Buyurun, eşidirəm. Sevinç xanım, siz belə cavan, ağıllı, gözəl bir qızsınız. Niyə ailə qurmursunuz ki? Serjant, xahiş eləyirəm, subordinasiya saxlayın. Mənim gözüm üstə, o zalim subordinasiya kəndimizdən keçən kimi onu saxlayıb mütləq salacam içəri. Subordinasiya nəqliyyat vasitəsi deyil. Bəs nədir? Qoyun saxlamışam, inək saxlamışam, subordinasiya saxlamamışam. O dediyiniz subordinasiyada yəqin ev heyvanıdır, elə? Yox, o dediyim xidməti münasibətlərdə böyük kiçikliyi saxlamaq deməkdir. Başa düşürsünüz? Başa düşdüm. Bundan sonra istəsəniz, aramızda lap siqnalizasiyada saxlayaram. Amma siz mənim sualıma cavab vermədiniz. Serjant, xahiş edirəm, mənim şəxsi həyatıma qarışma. Onsuz da bugün məni hamı ərə verməyə çalışıb. Lap bezdirdilər. Ağıllıdır, savadlıdır. Görürsünüz, mən də onu deyirəm də. Deyirəm ki, ağıllı, kamallı, hörmətli, məsuliyyətli, əlindən hər şey gələn bir nəfərlə ailə qurmaq istəmirsiniz? Serjant, hamı bunu deyir, hamı tərifləyir. Amma mən dəqiq hələ heç nəyi bilmirəm. Fikirləşmək lazımdır. Yaxşı-yaxşı fikirləşin, ha, Sevinç xanım. Yaxşı-yaxşı. Sonra da düzgün qərar verin. Elə bilirsiniz, düzgün qərar vermək asandır. Düzdür, o yaxşı oğlandır, bacarıqlıdır. Bəli, bacarıqlıdır. Simpatiçnidir. Onu düz dedi Sevinç xanım. Simpatiçnidir. Elədirsə, mən razı. Gəlin evlənək. Nə?
Bəli, möhkəm ailəmiz olar. İşdə siz komandir olarsınız, evdə də mən. Serjant! İşdə mən sizə xidmət göstərərəm, evdə də siz mənə. Serjant! İşdə siz mənə əmrlər verərsiniz, evdə də mən sizə. Serjant, qutarın! Sizə nə olub? Çaşmısınız? Yox, çaşmamışam. Çaşan aşar. Serjant! Yoxşdurun bu güc güc zarafatlarınızı. Başımıza hava gəlib. Düzdür, siz elə çaşdınız ki, doğrudan da açdınız. Düşünmürdüm ki gecikəcəksən. Düz 15 dəqiqədir səni gözləyirəm. 15 dəqiqə? Deməli düz 15 dəqiqədir ki, dayanmadan məni fikirləşirsən. Bunun nəyi pisdir ki? Bilsəydim biraz da gecikərdim. Sözüm düzü nəinki 15 dəqiqə. İlk görüşümüzdən sənin haqqında düşünürəm. Sadəcə gecikməyi sevmədiyim üçün belə dedim. Mən bu görüşümüzü necə başa düşməliyəm? İşgüzar görüş kimi? Cənab biznesmen. İşgüzar görüşləri mən adətən başqa şəraitdə keçirirəm. Bu isə bizim münasibətlərə aydınlıq gətirmək üçün keçirilən görüşdür. Münasibətlərimizdə sənə aydın olmayan nə var ki, cənab biznesmen? İstəyərdim sənin mənə olan münasibətini bilim. Mənim sənə çox böyük hörmətim var. Sonra? Başqa hisslər yoxdur ki? Sən hansı hisslərdən danışırsan, cənab biznesmen? Nə vaxta kimi mənə biznesmen deyəcəksən? Mənim adım Eldardır. Eşidirsən, cənab baş leytenant. Eldar, mənim adım Eldardır. Şad oldum. Sevinç, gəl tanış olaq. Tanışdığımıza şadam. Məncə son qoymaq lazımdır bu uşaq bağçası oyununa. Gəl səmimi olaq. Olaq deyirsiniz, olaq da. Nə deyirəm ki? Sevinç, sən mənim çox xoşuma gəlirsən. Özdə ilk gündən. Bilirəm. Bunu hiss eləmək çətin deyil. Mən bilmək istəyirəm. Nəyi? Mənim barəmdə olan fikrini. Nə sən də? Sən də mənim çox xoşuma gəlirsən. Onda sevinç düzünü de. Mənə ərə gələrsən? Yox, Eldar. Yox. Düşünürsən ki, mən düz eləmədim? Naxaq, Eldar mənim çox xoşuma gəlir. Amma mən ona hə deyə bilməzdim. Birincisi ona görə ki, mən ciddi düşünməliyəm və qəti qərar verməliyəm. İkincisi də ki, hamı deyəcək ki, mən Eldarın puluna görə, biznesinə görə sevmişəm. Bizdə bu cür düşünürlər axı. Biznesmeni sevmək olmaz axı. Nə danışırsan? Sonuna getmisənsə, puluna görə, malına, mülkünə görə getmisən də, 100% belə deyəcəklər. Yəqin ki, Eldara yox deməklə, mən düz elədim. Gəl yataq, çox gecdir.